Bəli, əziz tamaşaçılarımız, əziz xural və reaksiya TV tamaşaçıları, biz hazırda Leylikdə Pürzə küçə, Pirzə küçə kəndindəyik, adlanan bir kənddəyik. Deməli, təxminən orta əsrlər kəndidir, bura nə maşın gəlmədi, hətta cip prado. Yol keçə bilməz. Burada yol, iz, belə dəhşətli bir şeydir. Yarı yoldan düşüb, düzə qədər palçıqla. Yarı yoldan düşüb, piyada palçıqla gəlmişik. Deməli, bu kənddə indi hazırda xanım Nisə ananın, Fərziyeva xanım Nisə ananın evindəyik. Deməli, bura bir neçə il bundan əvvəl, 2011-ci ildə təxminən, eləmi? Bir zəlzələ nəticəsində evin cəmi iki otağı var. O otaqların biri dağılıb, indi biz birazdan sonra onu da təqdim edəcəyik. Bu da elə orta əsrlər evidir. İndi biz dedik anamızla danışaq. Deməli, Əvəz bəy, mən bu ailə ilə bağlı bir neçə il bundan qabaq, 2 il qabaq, haradasa 2 il, 3 il qabaq İqbal müəllimə, buranın deputatına müraciət eləmişəm. Yazmışam, heç oxuyub cavab verməyib. Yazmışam ki, siz sakininizdir, bəs bir evladı da dünyasını dəyişib, cavan, gənc yaşında olan, bəs zəlzələdən belə olub, xahiş edirəm, maraqlanın, kömək eləyin, xeyri yoxdur. Leylik rayon icra başçısına yazılı müraciət eləmişəm, yazılı. Heç cavab verməyiblər. Çağırıb bunlara deyiblər ki, gedin, biz sizə 2 kisə semet verə bilərik, başçı deyir. Deməli, bunlar Mehriban xanıma da yazıblar, prezidentə də yazıblar. Onlar da üstünü yazıb ki, ailəni təmin edin. Göndəriblər bura, yenə də heç nəticə yoxdur. Yəni, burada insan yaşaya bilməz. Yəni, biz bu burdayı hazırda. Bu divarlar da riskli, bax bu tavan da riskli, yerdə də deməli bu sanki quruntava yol. Bax belə. İndi biz anamız danışsın, özü problemləri danışsın, sonra biz təbii ki o zəlzələ nəticəsində otağı da tapacaq. Danışın, rahat. Həyəcanlanır, ona görə danışa bilmir. Nə vaxt olub bu evdə belə zəlzələ? Zəlzələ çoxdan olub. 20 il. 20 il var mı? 20 il olacaq. 20 il öncə zəlzələ oldu. Ailə başçısı da yoxdur. Evim çökdü. Bir otağım çökdü. O biri də ki, bəs çatdıqlar əmələ gəldi. İcra başçısına getdi köməyə. Kim idi onda icra başçısı? Bugünkü? Evet, bugünkü icra başçısı. Rövşən Bağırov. Onda 20 il deyil, 20 il deyil onda. Rövşən Bağırov 12 ildir. 2007'den buradadır. Yəqin 2011'den oldu da hadisə, elə mi? 2015'den bu gəlib. Aha, bu gəlib. Bu gəlib, bəli. 15'den. Yox, 2007'den Rövşən Bağırov burada icra başçısı. 2005'den. Elə mi? Problemi deyil. Yoldaşım rəhmətə gedən ili o gəlib bura. 2005-də rəhmətə gedib. Mən getmişəm evim çökəndən sonra bu otağım gördüm çatlar əmələ gəldi, getdim. Dedim, bəs mənə kömək lazımdır. Bir otağım çökür, biri qalıb, o da çökmək üzrədir. Mənə dedi, mənim köməyim olmayacaq, kömək eləyə bilməyəcəyim. Mənə nə desə yaxşıdır. Gedib öz heyvan satqinən ev bitdik. Dedim, mənim heyvanım yoxdur. Başçı dedi. Bəli. Heyvanı sat, ged evə edik. Mən də dedim ki, bəs əgər bir heyvanla ev tikilsəydi, bura gəlməyəcəkdim. Mən ailə başçısını itirmişəm, 6 uşaq saxlamışam. Hökumət məndən saldat tələb eləyir. Mən o çökmüş evdən 3 oğlan uşağı hərbi xidmətə bəyaldı bir yala salmışam çökəndən sonra, evim çökəndən sonra. Dəfələrinə getmişəm. Mənə kömək olmayıb. Elə mənə rədd cavablar verib. Mənə, nə bilim, elə cavablar verib ki, yəni qovlatdırmaq kimi, qovlamaq kimi. Gəlib yenə də, axırıncı mənim uşağım əskərlikdən gələndən sonra böyük oğlum gəldi evə. Biraz yarımçılıq qaldırdı, gücü olmadı, getdi 2015-də getdi. Ona dedi, yenə gedirəm başçıya kömək istəyirəm. Heç olmasa mənə semenindən kömək eləsin. Getdi, yenə də gəldi kör peşimə. Dedi ki, mən kömək eləyə bilməyəcəyim. Başçı mənə dəfələrlə deyib, mən öz 1000 manat pul alıram, maş alıram. Mən onu bir maşın daşa verib sizə
ev tikdirə bilməyəcəm. Uşaqlarımı aç saxlaya bilməyəcəm. Bəli. Mən də dedim ki, bəs mənə sizin uşaqların maaşı, pulu lazım deyir sizin uşaqlarınız ac qalsın deyə. Mənə lazımdır ki, başçı siz burada kömək olsun. Bir manat mənə kömək olmayıb. 15 il, 16 il bundan qabaq yoldaşımı itirmişəm ailə başçısını. Mənə bir manat kömək olmayıb. 6 uşaq böyətmişəm. Özüm də elə bir vəziyyətə düşmüşəm ki, halıma yanan da, görən də yanır, görməyən də yanır. Ayağa qalxa bilmirəm. Gücüm olsaydı, heç başçının yanına getməzdim. Özüm düzəldərdim. Evimi çiğ kərpicdən cırmağım nə düzəldərdim. Bilmirəm, indi gücüm yoxdur. Elə vəziyyətə düşmüşəm ki, halım yoxdur ki, danışmağa. Bəs bu evlər ki, bu zəlzələdən zərər çəkən evlər var idi, o evləri hökumət düzəltdi mi sonra? İndi hökumət onu da deyir, başçı mənə bunu deyir ki, güya bu çiğ kərpicdən olduğuna görə biz bunu bərpa eləyə bilməyəcəyik. Və nədən olsa bərpa eləyəcəyik? O güya daşdan olsaydı biz kömək eləyərdik. Və çiğ deyirəm ki, bu vətəndaşla mən. İndi soruşmaq lazımdır ki, belə çıxır ki, o çiğ kərpicdən olan evlərə yaxın gəlməsin. Deyirəm ki, mən vətəndaşım, çiğ kərpici olsun, daş olsun, mən burada yaşayıram. Hamısına Azərbaycana kömək olur, mənə də kömək lazımdır da. Mən də bir qadın xeyirləri soruşuram, bunu sizdən istəyirəm, kömək istəyirəm. Siz kömək bu seçkilərdə filan, bax seçkilər keçdi bu. Namizətlər filan gəldi mi yanınıza? Yox. İqbal Azara deyilir mi bu gəlmiyor. Deputatınıza və niyə deməz? Heç biri gəlmədi. Kəndə gəlib ümumiyyətlə? Kəndə gəlib, ev belə qar oldu ki, biz gedib səs verə bilmədik onda. Mən bağışlayım, budur qalxa bilmirəm. Mən adı budur rayona gedib bir həkimə gedə bilmirəm. Burada seçki faizi nə qədə veriblər? Burada 30 dənə kəndi bir ev var da burada. Ev çox idi burada, köçüblər, dağılıb. Siz gələndən gedirik. Burada söhbət ondan gedirik, gör nə deyir ki, mənim pulum yoxdur, mən dövrüşəm salacaq. Qardaşım, sən hörmətli dövrüşəm, sən başçı, buranın rayonun başçısın, sən dövrət qarşısında məsələ qaldırmalısın. Başçı, o nə deməkdir ki, mənim minvanat almam, mən sənin öz pulunla sənə yoxdur. Fövqəldə Hallar Nazirliyi bu məsələ ilə bağlı baxır, pul ayırırlar dövrət tərəfindən, bu gəldi, çəkdilər hamısı. Dedi, anam, bacım, bizə gəlir rayon başçısı. Mən də onu deyirəm. Onu bizə müraciət eləsin ki, kömək istəsin ki, biz bütün rayonlara biz kömək eləyik. Nə olsun deyib sizə? Bunların işi ancaq, siz nədir? Bunlar elə bilər ki, bunların işi ancaq seçkini saxtalaşdırıb, istədiklərini adamı seçmək, bir də ki, özləri üçün obyektlər açmaq. Bunlar gəlirlər bu rayonlara, ancaq bu işlə məşğul olmalıdır. Maraqlıda bir şey var ki, deməli, əziz tamaşaçılar, biz indi gördük, bu kənd demək olar ki, boşalır burada. İri-iri evlər, bu belə uçmuş, dağılmış evlər var. Yol ümumiyyətlə yoxdur. Heç bir infrastrukturdan söhbət gedə bilməz. Başçı da fikir verir, nə deyir? Başçı da deyir ki, əgər sizin eviniz daşdan olsaydı, biz o evi düzəldərdik. Elə mi deyir? Bəli. Sizin ki, eviniz çiğ kərpicdən olduğuna görə düzəldə bilmirik. Bir də onların bəhanəsi bu olub. Məktəbdə, köynə məktəb olub. Əlimlə qıdanış. Köynə məktəb olub. Bu məktəbi təzə tikilib ambudə. Orada güya otaqları paylaşıblar. Kim istəyib pulu ilə, kim istəyib belə havayı. Bizə haçandan haçana o 5 gün, 10 gündən sonra xəbər gəlib çatdı ki, bəs orada məktəbdə otaq paylayırlar. Bizim uşağı yolladım, dedim ki, bələdiyyə sədri zəng elədi, gedib orada özünə otaq götürün. Uşaq getdi, dedi, ana, otaq zad yoxdur, hamı satılıb, alınıb, hamı üzü yerləşiblər otaqları. Nəyən otaq, məktəbin? Məktəbin, köynə məktəbin otaqları. Bir də ki, bələdə sədrə bunu sual verdim, başqası deyir o. Heç nə mənim üçün eləməyib indiyə kimi. Başçıya da getdim, hara getdim, dedilər ki, filankəsin baldızıdır. Gülədinin baldızıdır o. Kim? Mən, yəni. O, bilmirəm, orada özü... Başçı nə yaxşıdır. Bunu hamı deyirəm, qoy bilsinlər də. Başçı nə yaxşıdır. Əkimi, hər şey eləyirlər. Öz aralarında bütün. Bölüşdürürlər. Bölüşdürürlər. Hə, bəli. Deyir ki, bəs
Yezninə bunu sual verdim. Bələdiyyə sədrinə. Dedim ki, əgər belə bir şey var idi, gələrdin uşağından ya mənlə götürərdin maşını, gedib bir otaq mənə verərdin orada. Ondan sonra gedib deyərdiniz ki, bəs biz məktəbdə otaq verdik, götürmədik. Niyə bunu mənim adıma bunu yaxırsınız ki, biz ona məktəbdə otaq yer verdik, götürmədik. Elə deyirlər. Elə deyirlər. Çünki o köhnə məktəbdə elə bir ki, bu məcburi köçkün deyil, bir şeydir, yerli sakindir, bu onun həyat sahəsi sahəsidir. Niyə gedib məktəbdə qalmalıdır? Bir də ki, burada... Biraz yaxşı danışabilməm. Danışın, normal danışın, yaxşı danışın. Yaxşıdır. Buranın adı nə idi, qızda, uşaqlarının? Köynə məntəqə var idi. Tib məntəqəsi. Tib məntəqəsi birinə var idi burada. Onu güyə mənə verəcəkdilər. Onu da bak, külək nətər dağıtmışdı hər yeri. Onu da elə dağıtmışdı. Divarları çökmüşdü, qapıları çökülmüşdü. Hamısı mənə dedilər ki, bəs ora getkinə. Dedim, onu təmir eləyincə, 3000, 4000 ona qoyunca mən, elə mən qoyub öz yarım evi tikəcəyim də. Başçıdan bunu istədim, dedim, heç olmasa bir əşyə mənə bir kömək eləyər. Ya onun şibirinə, dəmirinə, ya onun daşına birindən elə mənə kömək. Bu iki kisə sement dedi verəcəm, elə dedi. O heç onu da demədi. Dedi, nümayəndələri gəldi sonra baxdılar, dedi, heç olmasa deyəydin ki, mənə kömək bir əşyədən bərk eləyəydi. Dedim, mən demədim ki, mən üçün ev tiksin. Dedim, mənə heç olmasa bir əşyədən bir köməkli eləsin. Heyvanlarımı satıb, o bərpa elədim, o divarları qədər getdi. Ona gücüm çatmadı. Uşağım da gördü ki, mənə kömək olmadı, getdi, özünə xəsarət getirdi, özünü o günə qoydu. Özüm də səhvsin onun dərdinlə heç dayı danışmaya. Yəni, oğlunuz bütün bu şeylərdən sonra, bəli, bəli, deyil, bəli, bəli. Deməli, bu hadisələrin hamısının təsiri... Təsiri ancaq olmamayın üzündən, köməksiz qaldığına uşağı görə... Uşağı məcbur buraxıb, uşaq da gedib öz taliyyə, evi tikə bilməyib, maşının vəziyyətini düzdür, görür. 3 ildir qız istəyirdi, bağışlayın, özür istəyirəm. Gördü ki, qızı da başqasına nişanladılar, imkanı olmadığına görə. Özünü... Ev olmadığına görə. Ev yox, iş ev, yox, iş qız yox. Da belə... Kiçik uşağım, oğlum, bağışlayın, özür istəyirəm. 10 dəfə gedib bəlkə başçının, onun nümayəndələrin yanına, adı bir pəhləliyə, ona da yox. Elə bir, elə bir adamlara köməkliyi eləyirlər. Sizə də o sosial kartlardan filan vermirlər mi? Prezident bu imkansız adamlara? Xeyr, elə bir şey yoxdur. Deməli, başçı belə çıxır ki, qısaca bax, bu danışıqdan belə bir nəticəyə gəlirik ki, insanların ümitsizlik, çarəsizlik içində qoyurlar. Gənclər də baxır ki, evində bir şey yox, valideyn yox, atası, anasının durumu bu, hər gedəndə təhqir olunur. Öz həyatını da qura bilmir. Bəli. Bu gənc nə eləsin? İki dənə gəncim var elə. Və öz canına qıyır. Bak, bu çox önəmli bir məsələdir. Güc yoxdur. İki oğlu da bax elədir. İki oğlu da belə, burada necə eləmək olur? Burada mənə görə qalıb. Ümumiyyətlə, bu kənddə nə eləmək olar? Gəlin, mənə görə qalıb. Çıxaq, zərzələdən, baxaq. Ziyan çəkən dağılan otağı da. Siz oturun. Götürək. Siz oturun. Hidayət, sən göstər. Baxın, görün, bax, biz danışanda, ay Elman Nəsirov, bax, sizə, baxın, buradan sizə səsləyirəm. Ora getmək çox olmaz, oğlum, çox evdir. Mən bir dənə fikrimi tamamlayayım. Mən burdan Elman Nəsirova səslənirəm. Müsavat TV-də, efirdə deyirsiniz ki, Zaur Qəriboğlu leriklə bağlı qərəzli mövqedədir. Baxın, görün, qərəz budur. Hansı qərəzdən danışırsınız? Vermişsiniz baş-başa bu parlament mafiyası, bir-birinizi müdafiə edirsiniz bu insanların haqqını toplalayarak. Bu adamlar bir daha dəqiq, bir daha anlaşılır ki, bu adamlar bu şeyləri göstərməməyimiz üçün belə eləyir. Amma baxın, evə baxın. Keçək. Gəlin, bax bu evlərə. Baxın, gəl. Aha. Və burada ümumiyyətlə evin içində yeriməyin özü belə təhlükəlidir, daşdır. Ona girməyin, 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 ona uçur. Aha, bura uçuluq. Olur uçuluq, gəlin göstərəcəm çöldən. Bura uçuluq, çöldən də görsək, bəli. Gəlin. Aha, bu ayakkabıyı da ayak. Bu ayakkabıyı da alın. Şimdi şöyle yapayım.
Dəhşətə baxın, dəhşətə. Ehtiyatlı gəlin. Hə, biz bax bayaq bura keçirdik, bura uçulmuşdur. Deməli biz ora gəlirdik. Çəkin ki, bax gör bu vətəndaş hansı vəziyyətdə yaşayır. Hansı ki, dövlət səviyyəsində bu cürə ailələrə vəsait ayrılıb. Və kartlar deyil, hamı hər kəs. Zəlzələ bunu dağıdıb. O kart bax bu vətəndaşa verilməlidir. Cəlil Baxşevin qovu məqrəbəsinə yox. Bax bu vətəndaşa verilməlidir ki, onlar burada yaşaya bilsinlər, dolana bilsinlər. Çox acınacaqlı bir haldır. Buradan Pirzə küçə kəndindən deməli buradan bir balaca götürə bilərsiz qaraqlar. Əvvələ bura qar yağıb təbii ki. Yollar bərbad, maşınlar getmir. Hətta cip maşınlarının hərəkət edə bilmədiyi burada yol strukturu var. Yol ümumiyyətlə yoxdur. Strukturu var demək olmaz. İzləyicilər görüblər də biz o İqbal Məmmədovun obyektlərinə gedən yolları gördülər necədir. Deməli bura da zəlzələ tamamilə dağıdıb. Orada təhlükəli bax o məqamları götürün. Evin mili ayrılıb. Bax, onlar tam ayrılır, bir günün içində başlarına elementar bir şeydə bu evdə başına uça bilər və hər kəs ailə məhv olar, bəli. Sosial vəziyyət o qədər ağırdır ki, cavan oğlan, indi biz bayaq içəridə dedik də, cavan oğlan anasını görüb, heç bir şey həll edə bilməyib, icra başçılarının yanına gedib dəfələrlə, görüb anası təhqir olunur, özü təhqir olunur, dəfələrlə gediblər ki, heç olmasa bu uşağa bir iş verin. Uşaq iş ala bilməyib, istədiyi qız bunun kasıblıqdan başqasına nişanlanıb, bunun bütün həyatı sönüb və uşaq gedib orada yarımçıq bir tikilidə özünü asıb və intihar edib. Baxın, bu ölkənin hər bir gəncinin o intihar edən o çarəsizlikdən, hər bir gəncinin ahın ailəsi sizin üzərinizdədir. Buranı idarə edənlər, Azərbaycanı idarə edənlər. Bu ağacdan özünü asıb. Bax o ağacdan. Bax o ağacdan. Özünü asıb. Bu çox dəhşətli bir çox şey. Dəhşətli Görün, baxın, insanlar hansı həddə gətirir. Əvəz bəy, bu sosial kartlardan danışırıq. Deyirlər ki, bu ailəyə verilməlidir. Deyir ki, bizdə elə bir problemli adam yoxdur, varsa da hamısında var o kartlar. Hani bu ailənin kartı var? Yaşlı bir qadın, gördünüz. Yeriyə bilmir. Ayağa qalxa bilmir. İki dənə bunun cavan uşağı var. Neyləsinlər? Keçsinlər o ağacın, o biri budağından da onlar asınlar özlərinə. Sən Cəlil, sən Rövşən Bağırov, sən İqbal Məmmədov, siz Azərbaycanı idarə edənlər, baxın, Azərbaycan vətəndaşı, bax, bu ananın yerinə, bu mənim anamdır. Bu uşağın yerinə də mənəm, Zaur bəy, nə eləyək? Hə? Nə eləmək lazımdır? Siz... Evi bir dənə çəkin buranı, bax, aşağına. Bu uçacaq. Bugün sabahlıqdır, bu uçacaq. Dəhşət, çox ağırdır. Bax, bizə qərəzlisiz deyənlər, bax, biz bunu sizə göstəririk. Biz sizə bunu göstəririk. Ey parlament mafiyası. Ey Elman Nəsurov. Mən bilmirəm Elman Nəsurovun anası harada işləyir. İqbalın anası nə eləyir? Rövşən Bağırovun anası nə eləyir? Allah hamısına can sağlığı versin. Hamısının canına sağlıq versin. Amma mən öz anamı bilirəm ki, mən öz anamı hiss elədim o ananın yerində. Siz Azərbaycan xalqına belə eləməyin. Bu evi də tez düzəltmək lazımdır. Bu evə yəqin prezident baxacaq, yəqin Mehriban xanım baxacaq. Onlarla hətta belə evlər var. Bəli. İnsanlar boşaldı, regionlar boşaldı. Hər kətdə belə 2-3 dənə ev var. Hər kətdə. Və bunlar da deyir ki, biz sosial kart vermişik. Sosial kartlar kimdədir? Biz bunu dəfələrlə demişik. Korrupsiya ilə qarşı mübarizə idarəsi var, araşdırın. Digər aidiyyatı qurumlar var, araşdırın. Hamısı Cəlil Baxşevin qovu məqrəbəsindədir. Hamısı. Çox biabırçı bir səhərlərdir. Biz bu məsələnin üstündə dayanacaq. Bəli. Çox sağ olun, əziz tamaşaçılar. Yani elektrik.